Azərbaycan xalqının mədəniyyəti, mənəviyyatı, yaşayışı bu cür tarixdə görünməmiş, mən deyərdim ki, tərzdə Azərbaycan xalqına yaraşmayan, onun min illik tarixinə yaraşmayan bir şəkildədir. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamu Emindir. Bugünkü qonağım isə hörmətli yazıcı, filosof Əlisə Nicatdır. Əlisə müəllim, xoş gördük sizi. Çox sağ olun, varım. Əlisə müəllim, Qarabağın əsas hissəsi işğaldan azad olunması uğurlu xarici siyasətin nəticəsi olsa da, ancaq hökumətin daxili siyasəti, ölkənin hüquq, məhkəmə, gömrük, vergi, səhiyyə, təhsil sistemlərindəki məmurların yaratdığı problemlər, rüşvətxorluq, korrupsiya vətəndaşları demək olar ki, təngə gətirib cana yığır. Bütün bunlar ölkəni inkişafdan saxlayır. Siz bir yazıcı, filosof olaraq bu kimi halların aradan qaldırılması, vətəndaşların təməl hüquqlarının qorunması, yəni konstitusion hüquqlarının təmin olunması baxımından, ölkənin demokratik inkişaf səviyyəsinə çatması baxımından sizcə nələr edilməlidir? Bilirsinizmi? Azərbaycanda düzünü deyim ki, son illərdə, son 10 illərdə daxili vəziyyət, xalqın iqtisadi vəziyyəti, Azərbaycanda insanlara qiymət vermək, insanların dəyərinə görə onlara yanaşmaq, onlara yardım lazımsa yardım etmək, Azərbaycan xalqının mənəviyyatına səbəb olan işlər görmək, tədbirlər görmək, qərarlar çıxartmaq, Azərbaycan məktəblərinə, Azərbaycan universitetlərinə qayğı göstərmək, onları hətta xarici ölkələrdə olduğu kimi müstəqil dövlətə hətta dövlət kimi deyib, bəzi ölkələrdə universitetə heç kim girə bilmir. Dövlət adamları da girə bilmir. Polis də girə bilmir. Bu vəziyyət. Çünki xalqın mənəviyyatı, xalqın gələcəyi universitetlərdə, orta məktəblərdə müəyyən olunur. Çox təəssüf ki, ermənilərlə bu konfliktlər, dağlıq, Qarabağ məsələsi Azərbaycan dövlətini 30 ildir ki, bir növ başını qatıb və dövlət başçılarımız da əsasən o barədə düşünürlər. Ona görə Azərbaycan xalqının mədəniyyəti, mənəviyyatı, yaşayışı bu cür tarixdə görünməmiş, mən deyərdim ki, tərzdə Azərbaycan xalqına yaraşmayan, onun min illik tarixinə yaraşmayan bir şəkildədir. Uyğun olmayan bir şəkildədir. Təsəvvür elə ki, Şamo, Azərbaycanda 30 ildir bir dənə də cavan bəstəkar yoxdur. Konservatoriyada bəstəkarlıq şöbəsi var. Hələ Sovet dövründə ora girmək üçün qırğın qiyamət idi. 5 dənə yer ayrılıb, ora gələn yoxdur, daxil olan yoxdur, ərizə verən yoxdur. Niyə ərizə verən yoxdur, Əlisə müəllim? Bunu istəmirlər, yoxsa necə? Maraq yoxdur, axı maraq yoxdur. Axı, görürsən mi, bir dənə opera yaranmır. Qabaq, hər il bəstəkarlarımız opera, balet yaradırdılar. Amma indi 30 ildir Vasif adı Gözəlovun bir dənə çox belə, deyərdim, çox da belə maraqlı olmayan Xurşid Banu Natəvan operası. Ondan başqa heç nə yaranmayıb.
Ve konservatoriyaya kim direktör? Adı bir, ne bileyim, bir bestekarcı getirirler. Halbuki rektörü olup Üzeyir Bey, Qara Qarayev ve başka. Təsəvvür elə ki, o boyda musiqi məktəbi Şostakoviç, Azərbaycan bəstəkarları haqqında Şostakoviç də o vaxtda dünyanın ən böyük bəstəkarlardan biri sayılırdı. Rus yahudisidir. Onun xüsusi məqaləsi çıxdı Azərbaycanskaya Kompozitorskaya Şkola, Azərbaycan Bəstəkarlıq Məktəbi. Və burada Üzeyir bəydən sonra Qara Qarayev, Şirət Əmirovun, başqalarının yarazığından danışır və onu nümunə göstərdi, istəyirdin bütün respublikalarına. İndi kim var? Kim var? Bir də bəstəkar tanıyırsan? Yoxdur. Eləcə də ədəbiyyat. Ədəbiyyatımız Sovet ədəbiyyatı yaxşı aydındır. Ədəbiyyat deyildi. Çünki orada həyat həqiqəti yox idi. Qətiyyən. İndi bəzi əsərlər, tutalım Mirzə İbrahimovun Gələcək Gün romanı hə. Maraqlı idi də Cənubi Azərbaycanda milli istiqlal olmasa da hər halda oyanışa çağırış var. Oyanışa çağırış var. Amma ondan sonra başqa nə yaranıb? Cəfər Cabarlı da istisnadır, aydındır, o tamam ayrı bir söhbətdir. Başqa yoxdur heç nə. Amma axı azadlıq gəldi, 92-ci ildə Azərbaycan müstəqil oldu. Və indi gür bir ədəbiyyat nəhəngləri olmalıydı, yetişməliydi. Axı Azərbaycan xalqının qabiliyyəti böyüydü, istedadı böyüydü. İndi sözü burada qoyum, sizə bir Kafkanın pritçasını nəql edeyim. Deməli, Kafka bilirsiniz də, Franz Kafka Çexiyada yaşayıb. Əzizim, Usta Marif, verilişimə görə çox sağ ol, dönə-dönə qulaq asmışam və sənin də rayonda yaşaya-yaşaya, imişli kimi bir rayonda yaşaya-yaşaya oxumağa bu qədər maraq göstərib, hardan hara qalxdığımı görəndə doğrusu yaxşı mənada xeyli təəccüb elədim ki, sən dünyada bu qədər oxuyursan, bu qədər məsələləri, qədim Yunan bütün filosoflarını, çox sağ ol, mənim haqqımda da çox gözəl sözlər deyirsən, bir daha çox sağ ol. Amma yadıma salın ki, əlbəttə, zat şeydir, ikisi şeydir. Franz Kafka Polşada yox, Çexiyada yaşayır. Franz Kafka 20-ci əsrin ən nəhənglərindən biridir ki, sağlığında Avropanın göbəyində ola-ola bir kəlmə də yaxşı söz deyilməyib. Kitabları qətiyyən alınmayıb, satılmayıb. Və ona görə də özü də xəstələnib, iki dəfə evlənmək istəyib, baş tutmayıb və cavan yaşında, 30 neçə yaşında gedib, dünyadan gedib, heç nə görmədən. Özü də vəsiyyət edib ki, ondan sonra dostuna bunun bütün əl yazmalarını yandırsınlar. Xüsusən 2-3 romanı var, o romanları yandırsın bunun dostu bundan sonra. Özü də əli gəlmir də insanın. O dostu əməl eləməyib, o əsərləri çap edir. İndi Kafkaya bərabər 20-ci əsrdə yazıcı yoxdur dünyada, olmayıb. Mənə görə, Avropada da belədir. Ən məşhur bu saat yazısıdır, Kafkadır. O, Pritza janrında sayısız, hesabsız, yəni sayısız deyəndə 100-dən çox əsər yazıb. Bu əsərdə çox dərin, mənalı, fəlsəfi, siyasi məsələlər öz dərin həllini tapıb, öz əksini tapıb. Çox dərin, çox mənalı. Onun belə bir pritçası var. Deməli, küçədə maşın gedərkən qəfildən avariya olur, qəza olur və bir nəfər, bir adam, bir 40 yaşında bir məmur, məsələn, Azərbaycanda bütün məmurlar kimi də belə, bir məmur, yüksək, bəlkə də yüksək vəzifəlilərdən biri də
bu avaryada gafilden ölür. Yani bu sıkılır, bu patlayır. Bu adam da aydındır da insanın karnı var, adam hazmi var, patlayır. Ve birdenbire bunun içinden deste deste hayvanlar çıkır. Şimdi Kafka yazıyor, bir mesela bir deste eşeği. Adamın karnına mı çıkıyor Bəli, efsaneler? karnından bir deste tülkü, çakal, eşek, it, kaban, kaftar, çıxırlar deyine deyine, hüre hüre, kışkıra kışkıra, anlaya anlaya, her türlü sesler çıkardı çünkü gözlemirler, birdenbire başlarına bu oyun gelir. Ve çıkıyor sonra gidip, itip, eriyip gidirler. Ve deyir ki, bu mənzərəni görən bir adam yerində qalır. Təsadüfən küçədən keçən bir adam görür, avar yoldu, bu adam qarnı başladı, çıxdı da. Quruyub qalır, ara insanın içində gör nə qədər məxluqlar varmış. Kafka demək istəyir ki, insan bütün başqa canlıların məcmuudur. Bütün insanın içinde çakal da var, tülkü de var, canavar da var, ayı da var, kaban da var. Hamının elementleri var. Ali Sami öz üstüye bu misalı ona göre mi çektiniz ki benim sualıma göre bizim Bəli, bu bəli, ülkede misalı ona göre rüşvetxorluk, çektim kavim şey ki, yayılıbdır. Bu insanlar belə, ancak yani ki, burada heç neye təəccüblənmək lazım değil. Görürsünüz mü? Şimali Koreya'da, Türkmenistan'da, İran'da, xüsusilə İran'da vəziyyət necədir? Kimlər ağalıq edir? Siz bilirsiniz. İran'daki o mollalar var, ayatollalar. Bunlarla heç bir heyvanı müqayisə eləmək olmaz. Bunlar dünyada elə bir, bunlar qədər yırtıcı, bunlar qədər mənəviyyat bilməyən yoxdur dünyada, məxluq yoxdur. Bunlar heç nə bilmirlər. Bax gəlir, Azərbaycanın sərhədinə girir, nümayiş etdirir, nə bilim, partladır, dağıdır, burada məşqlər eləyir, hərbi oyunlar çıxardır, elə ki görür ki, o, ucu səs bir çıxdı, tez quyruğun qısır qasır gedir. Görsən Azərbaycana sataşır, ay mənim şiirin quyruğunu özün şiir sayır. Çünki o qədimdə Əhəməni Sasanilərin rəmzi olub şiir, şiir olub bunun rəmzi, üstündə günəş doğur. Və ona görə deyir ki, quyruğunu, amma elə ki buna layiqli cavab verəndə o dəqiqə quyruğun qısıb qasıb gedir. Bunlar qədər, bu Fars millətisi qədər yer üzündə riyakar, qorxaq, ermənidən də 100 dəfə qorxaqdırlar. Ermənidən Puşkin deyir ki, sən qulsan, sən köləsən, sən qorxaqsan, sən ermənisən, amma Fars ondan 100 dəfə. Farsdan vurmam təəccüb eləmir. Fars necə əlinə zar alıb gedib döyüşə bilər, vuruş avtomat. Mümkün deyil, bu xalqın təbiətində bu yoxdur. Bu ancaq budur ki, hile gəlsin, bir-birini aldatsınlar, yesinlər, dağıtsınlar, belə işlə məşğul olunsunlar. İndi bu cür qorxaqlar yer üzündə, o Fars qədər qorxaq yoxdur yer üzündə. Bir Fransız səyyahı olub və 16-cı əsrdə gəlib 4 cildlik İrandan əsər yazıb. Orada farsları təsvir edir hələ o vaxt. O vaxt necə bunlar yalancı, hiləgər. Deyir, bunların heç bir sözünə inanmaq, etibar eləmək mümkün deyil. O dəqiqə danırlar. Bunlar təyyarəni vurdu keçən il. İçində 100 nəfər adam yazır. Günah heç olmayan adamlar, içində hər cür uşaqlar, böyüklər, qadınlar. Bunu vurdular. Yani bir belə imkanımız var buna. Bəli, Gördü ki dünya Ukrayna bunların üstünə düşdülər. Qırğın, qiyamət. Müharibə olacaq. Tez o dəqiqədir. Mən eləm bilmədim, mən elədim, qələt elədim. Mən elədim, bil. O dəqiqə boyunlarını alır. Erməni heç nəyi boyuna almır. Erməni öldürsən də erməni aşıb bu yapışı belə ikinci Tigran imperiyası, Tigran aşı bu Tigran'ın imperiyası 5 il olub, 3 il olub, 5 il olub. Onu da Roma'dan bize hiç kim bilmiyor. Bize hiç kimden Yahudiler olarak cevap verebilir.
ne de bizimkiler. Eşi bu Tigran'ı kolu bağlı esir aparırlar Roma'ya. Roma'ya, Rusvaycasına, tüfüre tüfüre. Orada da edam edirler. Bu ne Tigran, ne imperiya, Ermeni imperiya yarada bilər. O, onlar Ermeni olmuyor, aşağı gidiler, nevini aşağılar. Bunlar onlar Ermeni olmuyor, bunların Ermenilere dəxli yoxdur. Ermenilerin heç yanında Ermeni adlı heç millet yoxdur, adları da uydurmadır. Bunların adları haydi da, hay deyirlər. Hayes, Türkes, keçmişdə belə deyirlər. Onlar 1905-ci ildə birinci qırğın olanda birinci dəfə açıq Ermeni. Bizimkilər bunu necə andır? Ermənilər deyir ki, Hayes Türkes, Hayes Türk müharibəsi adlandırır. Bizi Türk sayırlar da, Türküyü da, Azərbaycan Türküyü. Amma bizim uzun qulaqlar yazır Erməni Müsəlman müharibəsi. Əşi Erməni Müsəlmanla vuruşur, bəyəm. Azərbaycanlı ilə vuruşur. Nə? Məsələn, din millət olan məzəxi. Din mənəviyyatdır, ayrı şeydir, dünya görüşdür. Dinin millətə nə dəxli var? Millət ola bilər, Hristiyan dilindən Almanya bir millətdir, Fransa bir millətdir, İngilislər bir millətdir. Amma bunların din birləşdirir. Yəni, dini qohumları var. Amma millət kimi tamamilə ayrı. Fransa ilə Almanya əsrlər boyu vuruşurlar. Qırğın qiyamət olur. Ona görə dinlə milləti qarışdırmaq olmaz. Amma bu hələ də özünə deyir, müsəlman, müsəlman. Çünki biz millət döyürük, əzizdir, millət ola bilmirik. Mümkün döyür, bizi millət eləmək mümkün döyür. Nə qədər kim gəlsə, Bağırov yazıq, nə qədər əlləşdir, millət olsun mümkün olmadı. Mümkün döyür, bu özünə millət kimi baxmır. Əli Səməllim, biraz bu ölkədəki korrupsiyadan, rüşvətdən danışmaq istəyəm. Bu korrupsiya, rüşvətin yayılması bizim günah, xalqın, yox, korrupsiya... xalqın özündən genetikasından mı yaranır, yoxsa bu mövcud sistemin problemi? Bəli. Şamo, korrupsiya orada bir şey, bir xalqa edilən, başına gələn bir şey, edilən şey mümkünsə edilir. Ölkə başçıları baxırlar, bunu eləmək mümkündürsə, onu eləyirlər. Nə eləmək? Başımıza nə gəlir o? Hamısı bizim təbiətimizdəndir. Baxırlar, görürlər, bu mümkündür, bunu eləmək mümkündür, eləyirlər. Və bu korrupsiya açıq aşkardır, bürüyüb Azərbaycanı. Heç eşitdim sənə, Hacı Məmmədov dönəm, kimdir birini tutdular, nəm oraya bu korrupsiya, nə bilim. Heç bəzən görürsən, heç korrupsiya heç. Heç aid olmayan adamları tuturlar, amma korrupsiya. Çünki baxırlar, mümkündür də. Nə istəyirsən elə, mümkündür. Bu, ona görə onda heç bir mən təcrübəli şey görmürəm. Azərbaycanı bürüyən bu korrupsiyada azadda mən heç bir təcrübəli. Çünki bu xalqın təbiətindən doğru. Bəlkə də korrupsiya yığılsa, bu xalqın ürəyi patlayar. Bu nədir bu? Rüşvət almaq olmur. Rüşvət vermək olmuyor, bu necə ölkədir, bura qiyam qaldırarlar, qiyam qaldırarlar, niyə korrupsiya yoxdur? Yəni, xalq olaraq belə çıxır ki, sözünüzdən korrupsiyanı sevirik. Belə, axı, sevməsə, buna bir etiraz eləyər də, biri gedib özün bir dənə korrupsiyanı öldürən olub, eşidimsən bir dənə dəhşətli korrupsiyanı, biri gedib məcbur eləyib, gedib yoxudur, gedib bunun başına oynasıb, ailəsinin, özünün, uşağının, qız uşağını aparıb öldürüb. Hə, bir dənə eşitmişsən, bir dənə gedib, bir dənə o korrupsiyonəri biri öldürüb, vurub öldürüb. Eşitmişsən, hə? Mənim bu yaşında eşitməmişəm. Yox, eşitməmişəm. Mən öldürürlər bir-birini, o Pultun oğlunu, o Qazantın öldürürlər. Niyə ötən illərdə Gəncənin icra başçısını bir nəfər Gəncəli güllələdi də, ona silah çəkdi. Allaha şükür ki, nə əcəb Gəncədə belə bir hadisə olub. Halbuki bu qədər, deyirsən, korrupsiya bu qədər boğulur, gələ elə gündə or part-apart olaydı. 5000 öldürsələr, əgər bir dənə korrupsiya eləyən olsa, gəl mənə nə deyirsən deyir. Mümkün deyil, ona görə təbiidir, bunlar hamı Azərbaycan üçün təbiidir. Azərbaycan xalqının heç vaxt kütləvi etirazına bu korrupsiyalar, bu özbaşınalılar, bu polis zorakılığı zadı, bunlar hamısı təbiidir. Mümkün deyil, olur. Mümkün olmasaydı, əgər xalqa bu zülmü eləmək,
O olmazdı. Zulüm de olmazdı. Elsem Əlim, bak bütün sahelerde məlum olduğu kimi korrupsiya, rüşvet var. Bu edebiyat sahesinden izi. Bak bu sahiye nəzarət edən Yazıçılar İttifaqında bu korrupsiya, rüşvet xorluğu olub bu veya hut indi de var mı? Yok yok. Korrupsiya, rüşvet xorluğu yoktu. Azerbaycan Yazıçılar Birliği bir nəfər Anar Rızaev müəllim götürüb öz inhisarına. 30-40 ildir zorla seçki, meski, gurulta, azad yok deşine. Oturup orada özünü koyup öz için sadır. Devlet bahçesi bu kesen il, ben okudum, 700 bin Yazıçılar İttifakı'na pul ayırıp. 700 bin. Yani onun harclarına zadına, işçilerin zadı var beşi. Ve bu pulları alır, Anar müəllim de yakşı polisinde, özüne yakşı maaş yazır. Siz sevdiği, kim atasını tərifliyir, kim onu tərifliyir, getirir Yazıçılar İttifakı'nda. O dəqiqə onlar için prezident təqaüdü təşkil edir. O dəqiqə onlar için xal şairi adı verir, xal yazıcı adı verir. Kim eğer onun özünü... Ramiz Rövşən bir dəfə dedi ki, bəs mən Anar böyük yazıcıdır. Yegana Anar hakkında bu sözü yegana o deyir. Ve görürsən mi, xal yazıcı adı verir, prezident təqaüdü alıb. Ne istedir edir? Ramiz Rövşen'in bilmirəm, mən bəlkə də başqaları bilir. Mən bir dəfə axtardım onun kitabını, Nəfəs adlı kitabı. Dedim, kalendara salım şehri. Mən şehir, bir dənə bütöv şehir tapa bilmədim. Bütöv, belə bir mənalı, ağıllı, dərin mənalı şehir tapamadım. Amma xalq özü o, Ramiz Rövşen'dən böyük, nəhəngdən, onlar da xalq yaz şairi adı verdi, nə bilir, nə elir. Yığıb ətrafına, harada onları, kim onu tərifləyir, kim haqqında tərif yazılır. O dəqiqə onlar ona yüksək, nə var yüksək. Amma Ramiz Rövşən siz dediniz ki, xalqın arasında çox hörmətlidir. Yazıları, şiirləri yəqin bu insanların qəlbinə yatır ki, hörmətlidir. Bəli, bəli, o səviyyəsindədir də. Deməli, o xalqın çoxluğu kütlə. Həman o Ramiz Rövşən düşüncəsi səviyyəsindədir ki, onun kitabları bu qədər alınır. Mənim burada təbii, mən ona çox təbii baxıram. Belə də olmalıdır. O qızlarımız çoxlu dərəcədə qızlar oxuyurlar. O yaxşı mənada bayağı intim şeylər, zatlar var. Hə ona görə qızlar, oğlanlar, cavan oğlanlar gedib alıb oxuyurlar. Hə əlbəttə onların səviyyəsində də onlar. Siz bəyənmisiniz yaxşı onun şeirlərini? Heç bir nəfər eşitmisən birinin ağzından indiyə qədər. Anardan tutmuş ya başka yazıcılar ki, desin ki Kafka adlı bir yazısı var falan dahildir. Yo, belki de Kafka'ya onlar hamısı nifret edirlər belki de. Çünkü Kafka hayat var, amansız həqiqətlər var Kafka'da. Belə şeyler bunlara yatdır, bunlar belə şeyin nə olduğunu bilmirlər. Əlisəm əllim, bak bu hakimiyyətdə olan korrupsiyayla, rüşvətlə ittiham olunan şəxslər var ki, məsələ Axsafaların keçmiş icra başçısı Nizaməddin Quliyev həbsxanada öldü bu yaxınlarda. Ondan sonra deputat Rəfail Cəbrayılov bu yaxınlarda həbsxanada idi, o da dünyasını dəyişdi. Bu məmurlar, deputatlar, ümumiyyətlə bu dövlət qurumlarında təmsil olunan şəxslər bu cür azınacaqlı insan talihlərindən niyə örnək götürmürlər? Bunlar həyatın müvəqqəti olduğunu sizcə niyə dərk etmirlər? Bir filosof kimi nə düşünürsünüz? Bunlar vəzifələrə təyin olunanda aydındır da, tanınmış, yəni etibar edilmiş adamlar yüksək vəzifələrə təyin olunurlar. Yəni bilirlər ki, bu adam bizim adamdır. Necə ki, Fatma xanım Abdullazadə mənim haqqımda 20 il qabaq demişdi ki, bu adama ona xahiş eləmişlər ki, mənə prezident təqaüdü verilsin. Demişdi ki, yox, vermək olmaz. Çünki Əlisən İcad bizim adamdır. Deməli, bu vəzifəlilər ancaq bizim adamlar, nəinki vəzifəlilər, süfrəyə, süfrə var. O süfrəyə ancaq bizim adamlar çağırılır, dəvət olunur. Və məktub da yazmışdım cənab prezidentə, Mehriban xanıma ki, bəs belə də mənə də nə olur, mənə də
85 yaş, 81 yaşım var. 50 cilli külliyatım çıkıyor. Bu kadar dünyada, bütün Asya'da ilk nehen felsefe ensiklopediyasını çap ettirmişim. İlk nehen 1600 sayfalı. Dünyada ne düşünülürse 2500 yıl ərzində ne nehen bir eser yazıbsa, hem onun tercümeleri, müeyyen hisseleri, bazen bütöv, hem de onun müellifleri bu arada. En geniş məlumat, izahı, belə bir kitabdır. Bunları hamısı ben 3 şekilde çıkıp, 3 dəfə çıkıp, her biri de yaxşı alınıb. Ve xüsusilə bunun birinci nəşri ne kadar biz ağır vəziyyətdə yaşayırdı. Demek olar ki, səhərdən akşamacan 90-cı illər. Ancaq kartof çörək, ya şor çörək, buna gücümüz çatırdı. Ətzad nə olduğunu bilmirdi, ya bilmirdi. Baxmayaraq mənim Qızılbaşlar romanım, Gəncəli Müdrik romanım, başqa çoxlu kitablarım çap olunmuşdu. Amma heç bir maaş işləmirdim, iş vermirdilər. Ta ki 2002-ci ildə Hürriyet qəzetinə girib ayda 150 manat alırdım. Heç mət mi yemiyordunuz Əlsə müəllim? Deyirsiniz, ətsad yemiyorduk. Yoxdur da, pul yoxdur. Dolana bilmirdi, işsiz idi. Ancaq ora bura yazı yazırdım, ondan qonorar alırdım. Ondan nə dolanmaq ola? Azərbaycanda şeyrə, hekayə, kitaba qonorar öyle pul verirlər. Nə verirlər ona? Heç nə. Ona görə dolanmaq olmur, çətinliklə yaşayırdı dəhşətli dərəcədə. Ta ki bu kitab çap olundu, bunu uzun illər hazırladım. 1995-ci ildə Dünya Filosofları. Bunu 1000 dənə borc aldı, evimi sattım 3000'ə. 1000 dollar da borc aldım, bunu çap elədim. 3800 dollara bu kitab çap olundu, 1000 dənə. Ha, bu yaxşı satıldı, 30 dollara gedirdi əvvəl, sonra deməli, nəhayət maddi cəhətdən xeyli köməyimizə çatdı və ondan sonra da biz oğlumu evləndirə bildim, ev ala bildik başqa yerdə və yavaş yavaş özümüzə gəldi. Əlisə müəllim, mənim sualıma cavab vermədiniz. Bu məmurlar bu dünyanın müvəqqəti olduğunu nə dərk etmirlər? Gəlirəm də, ora gəlirəm. Deməli, bizim adamlar gəlir, hakim işə dəvət olunanda bizim adamlar. Bu bizim adamların içindən görürsən, çıxır, naxaləfləri çıxır və bilirsiniz ki, nə eləməlidir bu? Özünüz bilirsiniz, bu nə ilə məşğul olmalı, nə eləməlidir? Bəzən onu eləmirlər, əməl eləmirlər. Deyilənə, deyilən tapşırığa, bunu nəyə görə vəzifəyə qoyurlar ona, əməl eləmirlər. İnsan təbiəsidir də, bayaq Kafkanın dediyi kimi, içində tülkü də var, çaqqal da var. O tülkü, çaqqal qalib gəlir, tülkü qalib gəlir, bu insan tülkülü eləyir. Halbuki buna lütf eləyiblər, qoyurlar vəzifədə, sözə nə deyiblər, ona əməl eləyir. Bu ona əməl eləmir, öz mənafin, öz xeyrin güdür, bəzən heç saymır, qudurğanlıq eləyir və buna görə cəzalanırlar. Onlar da buna görə cəzalanıb və burada da təəccüblü heç nə yoxdur. Çünki bir dənə, iki dənə izdirab batçısını eləməklə düzələndir. Bəyən, obursular ideal adamlardır. Obursular rüşvət almırlar bəyən. Elə bir yüksək ona görə burada təəccüblü heç nə yoxdur. Bunu, burada bu gün kimi aydındır. Burada haradasa güclü, böyük səhv bıraxıb və ona görə onlar öz cəzalarını çəkirlər. Əlisə müəllim, bir sualım da var sizə. Deməli, bu məmurların, bu bəzilərinin korrupsiya, rüşvətə bulaşdığı kimi içərilərində nəinki məmurların, sənət adamlarının, ziyalıların yaltaqları da var. Bax, bu yaltaqlıq da bizim xalqın belə deyək, simasını çox aşağı səviyyə salır.
Bugün mən bir məlumat oxudum. Deməli, Prezident İlham Əliyev Cəbrayılda səfəri zamanı İctimaiyyət nümayəndələri ilə görüşərkən əməkdar artist Yaqub Babayeva Prezidentin əlini öpmək istəyib, ancaq Prezident buna imkan verməyib. Ondan əlavə həmin tədbirdə keçmiş baş nazir müavini Əli Həsənov, bu Qaskın Komun keçmiş sədri, belə bir çıxış eləyib, deyib ki, Şuşasız Qarabağ olmaz, Qarabağsız Şuşa olmaz, xalq belə deyir. Mən isə belə deyirəm ki, Əliyevlərsiz Azərbaycan olmaz və olmayacaq. Bu cür nümunələr var bu ziyalıların, məmurların simasında. Ziyalıların, məmurların, sənət adamlarının bu cür yaltaqlı olmasından bizim xalq dövlət inkişaf edə bilərmi? Əlbəttə inkişafa badalardır, mani olur. Ancaq məsələ bundadır ki, yaltaqlıq da bizim fəlakətimizdir. Çünki elə bir adam mən təsəvvür eləmirəm ki, Azərbaycanda elə bir ağlı olan, ağlı olmayan, ləyaqəti olan, ləyaqəti olmayan, şərəfli, şərəfsiz, elə bir adam yoxdur ki, tapmaq olmaz ki, məqamı gələndə, yeri gələndə, lazım olanda, məsələn, kimdən asılıdır, hansı bir öz mənafeyi, öz taliyi, öz xüsusilə vəzifə məsələsi gələndə, kimdən asılıdır, onu tərifləməsin. Yenə də bu, bizim təbiətimizdən gəlir. Yenə də necə ki çaqqal o Maqli haqqında film var. Görsən o pələngin yanında bir çaqqal da gedir. Elə çaqqal o pələngi tərifləyir, yaltalanır, tərifləyir. O da pələng də ovladığı şeyləri buna da verir, bu da yiyir. Bizim də ki millətin beynində ancaq var yığmaq, pul yığmaq, evdə yığıb saxlamaq, da fikirləşmir ki, əş bunu saxladım, bu gedi övlad, mənlə öldüm, getdim. Oğlan ağıllıdırsa deyir, atalar sözü var, deyir, ağıllı, yaxşı övlad neylər ata malını, axmaq övlad neylər ata malını. Yaxşı övlada ona görə lazım deyil ki, özü qazanacaq, özü ağlı var, gedib qazanacaq dövlət, nə qədər lazım deyiləcək. Axmağa da ona görə lazım da öyle ki vurup dağılacak. Geçleri dağılacak da. Aydındır. Ölmemişsen 3 yıl sonra bir dersen dağılıp gitti hamsı. Ona göre bizim hamısı yaltaklığı da içinde olmakla hele sen onu demişsen pahıllık. Yaltaklıktan daha çok bizde yayılıp pahıllık. Əşi, qardaş qardaşı paxıllıqdan partlayır. Partlayır, Azərbaycanda nə qədər olub qardaş qardaşı öldürür. Ana balaya paxıllıq eləyir. Bala oğul anaya, qız anaya paxıllıq eləyir. Ana qıza paxıllıq, iş o yerə çatır. Qaldı ki, bir yerdə olduq, bu yaxınlarda bir həftə qabaq, bir məclisdə olduq. Orada deməli bir açılış idi, bir sərgi idi. Orada danışdılar, gəlirlər, müxtəlif adam danışırdı, kitabdan danışırlar, kitabdan. Orada məsələn biri haqqında bir adam, bir deputat, biri haqqında söz deyirdi və onun yaracığına, şəxsiyyətinə, onun qabiliyyətinə yüksək qiymət verirdi bir deputat. Bu şəxs də təvəzzükar bir adamdı, başını salıb aşağıya qulaq asırdı. Və bunun ətrafında da, ətrafda da 4-5 yazısı vardı. Şamo, sən görəydin o yazıçılar nə vəziyyətə düşmüşlər. Elə bil ki, bunları söyürdülər, təhqir edirdilər. Bu nədir? Bu odur ki, Azərbaycanda bir-birlərindən paxıllıq eləməyən bir dənə yazısı yoxdur. Bir-birlərinə paxıllıq eləməyən bir dənə şair yoxdur. Bir-birinə paxıllıq eləməyən bir dənə, iki dənə sənətkar yoxdur. Nə yapacaq? Bu dünyada nə isə məllim? Elə məsələ,
Eğer eləmirlərsa, deməli bu üzə çıxmağı bunlara sərf eləmir. Bu paxıllığı ona görə məsələn onunla asılıdırlar da. Məsələn indi kimsə yaxşı məşhur bir yazıçıdır, eyni zamanda məşhur da bir imkanı var, sözü var. Ha, onu görsən, ha, onu tərifləyirlər, eləyirlər, yasaqlanırlar. Ondan qazan götürürlər. Amma eyni zamanda daxilda nifrət edir ona, onun bütün yaradıcılığını heç sayır. Amma görsən zahirdən ondan asılıdır zahirə. Ona görə tərifləyirlər, yaltaqlanırlar. Ən yaltaqlıq, heç alçaq dünyada. Mən təsəvvür eləmirəm, belə. Bu ermənilər danışırlar, internetdə görürüm. Bu belə şeylər mənim yer üzündə ən nifrət elədiyim birinci ermənidir. Farsdır, sonra da biraz rusdur, başqa. Amma bu görürəm ermənilərdə bu yaltaqlı yoxdur, bu cür yaltaqlı yoxdur. Çıxış edirlər, erməniləri biabır edirlər. Erməni ziyalıların, erməni ziyalıların biabır edir. Məsələn, bu Türkiyəyə yanğınlar bürüyəndə bəzi ziyalılar, bəzi ermənilər, məşhurlar sevinmişdi. Ay, ay can sevilirlər, dağılır, Türkiyə məhv olur. Bir erməni çıxış elədi sonra, məşhur bir adam. Dedi ki, ölün, öz adamlarına dedi, öz ziyalılarına. Bəli. Dedi, ölün, gör nəyə sevinirsin. Fəlakətdir təbii olub Türkiyə. Türkiyə indi bizim düşmənimiz olub, olub da insandır, olub. Onun yanır, onun evi yanır, sən buna sevinirsən. Öl də, ayır mı, erməni. Ha, bizdə belə şeylər yoxdur. Bizdə belə şeylər yoxdur, mən eşitməmişəm ki, biri-birin qınasın ki, sən niyə belə yaltaqlıq edirsən? Sən niyə flanca, sən niyə belə paxıllıq edirsən? Bu yox deyil bizdə. İctimai qınaq olmalıdır. Bə, yoxdur, o yoxdur. Adı, belə adlı, İctimai qınaq adlı şey bizdə yoxdur. Birinə yoxdur. Ancaq yaltaqlıq, paxıllıq. Bu iki dənə şeydən başqa yoxdur. Hələ mən indi o Kafkaya demişəyinin içində qanmaqdır. Eşədir, çıxdı siz. Nədir, qanmazlıqdır, hə? Qanmaz bilər ki, mən indi ad çəkmirəm. İndi, hə, bu nəsə yazır da, kitabları çıxır birinin, 100 dənə kitabı çıxır, 150 dənə kitabı çıxır. Elə alırlar, oxuyurlar. Axı, demir ki, mən burdan nə öyrənirəm, mən bu kitabı alıb oxuyuram, mən burdan nə görürəm? Bu adamın dünya görüşün nə var ki, bu mənə nə versin? Gərək mənim içimdə, beynimdə bir zəka, xəzinə olsun ki, mən o xəzinəyi paylaya bilim və onu götürənlər ondan qidalana bilsinlər. Mən Ruhların Söhbəti adlı burada 40 dənə var. İskəndər və Aristoteldən başlamış ta bugünkü adımlara qədər həm millətlər danışır bir-birindən, məsələn, Türk və Fars. Danışırlar Azərbaycan Türkü ilə Fars necə bilir? Bir, Fars bilsə nə gündədir? Deyir Azərbaycanın cənubi İranlıya deyir də, Türkmenin cənubi Azərbaycanlıya deyir. Deyirlər ki, sən nə elədin, sən azadlıq, sənə azadlıq lazımdır, nə edirsən azadlığı? Sənin buna ehtiyacın yoxdur. Sənin buna, bu Azərbaycanlı da onu düzdür, deyir onu, çünki Farsın evləri doludur da, bu da deyir onun evləri. Amma onun evləri hara, bunun evləri hara. Hiləgərlik, yeri gələndə, gələ hiləgər olasam, yaxşı Fars hiləgərdir. Hiləgərdir Məhəmməd Rıza kimi. Mənim Rıza Xan adlı bir povestim var. Bu Rıza Xan 1920-ci illərdə necə gəldi hakimiyyətə? Mən bunu təsvir eləmişəm. Külliyyatda çıxıb oxucuları bilmir. Çünki satışda olmuyor. Bu nə hilələrlə gəlir, nə oyunlardan çıxır bu adam, axırı gəlib şah olur, İranın şahı olur. Heç mümkündür, İran dünənki kəndlərə gəlib şah ola bilər. Azərbaycanlıların gözü qabağında Təbrizdən 20 nəfər oradan zad gəldi, polis adamı 20-ci ildə. Bunlar nədir 20, Təbrizdə yarım milyon adam yaşayırdı. Bunların gözü qabağında Şeyx Məhəmməd Xiyabanını gəldilər, evindən tutdular, güllələdilər. Təbrizlər 200 min, 300 min adam buna tamaşa elədi. Tamaşa elədilər, bu kişi bizi azad elədi.
Azərbaycan Respublikasını yarattı, Azadistan Respublika yarattı, bizi millet elədi. Bəli. Biz bunların gözü qabağında gəlirlər 15-10 dənə dəyiz gəlir onu güllələyir. Hələ Azərbaycanlılar gəlib Tehranla. Gəlib güllələyirlər, onları da sürü kimi tamaşa edirlər ona. Durub baxıblar mal kimi. Mal deyir. Ona görə başımıza burada nə gəlirsə, əzdim şamo, hamı təbiidir. Çünki o biz o başımıza gələnlərə layiqırıq. Çox sağ olun, Əlisəm əllim. Təəssüf ki, müsahibəmizin sonunu xoş əhval ruhiyyə ilə bitirmədiniz. Təşəkkür edirəm bütün hallarda sizə. Var olun. Çox sağ olun. Həqiqəti demək, Şamol. Söhbət eləmək mənə çox xoş oldu. Bəli, acı da olsa, acı da olsa, qoy məndən dinləyicilər inciməsinlər. Acı da olsa, həqiqətin, acı həqiqətin xeyri çoxdur 100 dəfə. Kim xeyirsiz, faydasız yalanın. Tərifin, səfəngiyatın xeyri yoxdur. Elə belə o yalancı təriflər bizi gətirib bu günə qoyub. Çox sağ ol, var ol. Mən də təşəkkür edirəm. Sağ ol, Əlisəm əllim, var olun bir daha.